Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tip xəbərlərinin vaxtıdır. Studiyada Günel İbadodavadır. Baxaq görək, bu gün hansı maraqlı və faydalı tip hadisələri ilə sizi tanış edəcəyik. Bir çoxlarınız yəqin ki, bu xəbəri eşitdikdən sonra qəzəblənəcəksiniz. Bəziləriniz məyus olacaq. Həqiqətən də hüquq mühafizə sisteminin özünə məxsus qaydaları var. Bir insanın psixikası xəstədirsə, qanun bunu deyir. Onu həbs eləmək mümkün deyil. Bəs onda həmin insanın müalicə nəticəsində bir də heç vaxt qatil ola bilməyəcəyi zəmanəti verilirmi? Bu sual isə açıq olaraq qalır. İnsan humanizmi nəyə görə xəstələrə doğru yönəlir, sağlam insanları qorumağa isə yox. Bu sual da təbii ki, açıq olaraq qalacaq. Əhmədi azad ediblər deyirlər ki məcburi müalicə keçəcək Ailə üzvərinin qətlində ittiham olunan Əhməd Əhmədovun məhkəməsi başa çatdı. Bu haqda məlumat Bakı Ağır Cinayətlər Məhkəməsində keçirilən sonuncu iclasda qərar elanı olunub. Məhkəmə 25 yaşlı Əhmədin cinayəti anlaksız vəziyyətdə törətməsi ilə bağlı ekspert rəyini əsaslı hesab edib. Qanun isə anlaksız vəziyyətdə cinayət törədən şəxslərin cəzalandırılmasına icazə verir. Prokurorda Əhmədin anlaksız olduğuna görə cəzadan azad edilməsini, ixtisaslaşmış xəstəxanada məcburi müalicəsini tələb edir. Dep yekun qərarla Əhməd cəzadan azad edilib. Onun barəsində Maştağa qəsəbəsində yerləşən ixtisaslaşmış psixiatriya xəstəxanasında məcburi müalicə tətbiq ediləcək. Xatırladaq ki, bu hadisə ilin ən dəhşətli cinayəti kimi yadda qalıb. Əhməd valideynlərini, 9 yaşlı qardaşını, bacısını və onun az yaşlı qızını xüsusi amansızlıqla öldürməkdə ittiham olunur. Necə eləyək ki, uşaqlar əməliyyatdan qorxmasın? Onlara əməliyyata getməyin vacibliyini və marağını necə diktə edə bilərik? Bax, bu sualın cavabını ekranda gördüyünüz həkim tapıb. Uşaqlara möhtəşəm bir missiya dalınla getdiklərinə inandırıb və eyni zamanda onları ə, super qəhrəmanların geyimləri ilə uçaraq əməliyyat otağına aparıb. Nəticəsi nə olub? Birlikdə izləyəcəyik. Həkim əməliyyat qorxusunu azaltmaq üçün uşaqlara super qəhrəman personajlarının kostyumlarını geyindirir. Onları çiyininə alıb uçuraraq əməliyyat otağına aparır. Onun bu hərəkəti sosial şəbəkə səhifələrində izləyicilər tərəfindən maraqla qarşılanıb. Braziliya sakini qulaq burun boğa həkimi Leandro Brandao sevimli super qəhrəman kostyumu geyinən uşaqları əməliyyat otağına uçuraraq və ya qaçaraq aparır. Onun fikrincə bu üsul uşaqlara əməliyyat otağına gülərüz, özgüvənli və qorxmadan girməyinə səbəb olur. Leandro qeyd edib ki, əməliyyatdan əvvəl uşaqları valideynlərindən ayırmaq onu həmişə narahat edirdi. Ona görə də həkim bu üsuldan istifadə edib. Sizcə necə ideyadır? ekranda gördüyünüz bu ata və oğlun hekayəsi bütün dünyada dillər əzberi olub. Məsələ burasındadır ki, oğlun komadadır və onun beyin ölümü gerçəkləşib. Məcburuk ki komadan çıxaraq və cihazları söndürək deyib həkimlər. Amma ata heç bir bu gerçəklə razılaşmayıb. Silahı götürüb xəstəxanaya yollanıb. Bütün həkimləri, tibb personalını otaqdan çıxarıb, əlində silahla oğlunun yanında oturan və onun əlini buraxmayan ata, "Əgər məni eşidirsənsə, əlimiz sıx deyir və 4 saat ərzində yalvarıb oğlunun yatağının yanında ağlayır 4 saatdan sonra isə oğul komadan ayılır. Düzdür, atanı həbs edirlər, amma daha sonra cəzasını yüngülləşdirib azad edirlər. Hazırda oğlu sağlamdır, amma bu həkimin savatsızlığı yoxsa dünyanın möcüzəsidir sualını cavabını təbiq olaraq bilmirik. İstənilən halda bəzən ataların, anaların intuisiyasına həkimlər güvənməlidir deyə düşünürəm. Bəs siz bu haqda nə düşünürsüz? Sosial şəbəkələrdə bizi izlədikdən sonra mütləq şərhlərinizi yazın, çünki geri dönüşləriniz bizim üçün çox vacibdir. Yeni, daha maraqlı xəbərlər hazırlamaq üçün sizin şərhlərinizə ehtiyacımız var. Mən təhrizlərə inanmıram deyən həkimin maraqlı bir üsulunu təqdim edirəm. Əgər asmınız varsa və bu asmız zamanı öz cihazınız, inhalatorunuz yalnızsa, deyilsə, nəfəsiniz kəsilsə, fərqi yoxdur və yaxud da qəzəbdən, sevincdən hətta nəfəsiniz gəlmirsə və idarə ilə bilmirsinizsə bu olursa, o zaman ekranda gördüyünüz bu hərəkətləri edin səndə mə insanın özünün nəfəsi elə şəxsən özünə də sağaldırmış neomuvakindən inanılmaz bir fənd birlikdə baxaq Mənfəhrizlərin qətə əleyhinə çək atmak üçün karbohidratları və zülalları birlikdə yeməmək kifayətdir cümləsi ilə məşhur olan tibb elmləri doktoru İvan Nyumovakin astma xəstələri üçün salafon torbayla nəfəsi stabilləşdirmə üsulu yenidən sosial şəbəkədə viral olub. Nyumovakin astronautların xarici tənaffüsü ilə bağlı tədqiqatlar aparıb, bu sahədə bir sıra ixtiralar edib. Hətta kosmonavt və pilotların nəfəs alması mövzusunda dissertasiya müdafiə edib. Həkim astma xəstə lərinin hər hansı bir səbəbdən astma inhalatoru yanında deyilsə, nəfəs dərib, daha sonra onu salafon torbaya boşaltmaq və eli oradan geri çəkməyi məsləhət görür. Bu məşqləni 2 dəqiqə ərzində təkrarlamaq kifayət edir, deyə Newmowakin bildirib. Bu çox sadə, lakin eyni zamanda effektiv üsuldur. Ürək və beyin kimi orqanlarında problem olanlar da həftədə 1 dəfə bu salafon torba metodundan istifadə edə bilər, deyə müasir kolleqaları tibb elmləri doktorunun bu ixtirasını dəstəklə dir. İnsan 150 il yaşaya bilərmi? Bilirsiniz ki, lap qədim dövrlərdə insan həyatı 30-35 il olub. Daha sonra bu 50-60-a, indi isə bir çox insanların sağlam yaşamağa həddindən artıq çox istəməyinin nəticəsində 100 yaşlara doğru çatmaqdadır. 80, 90, 100 yaşında olan insanların sayı getdikcə çoxalır amma alimlər deyir ki, insanların yeni hədəfi 150 il yaşamaq gerçək ola bilərmi? Bu sualın cavabı növbəti tədqiqatda, yəni videoşaxtda olacaq. Tədqiqatçı deyir ki, insanlar indiki kimi uzun müddət yaşamaq üçün yaradılmayıb, amma buna baxmayaraq insanların sağlamlığına diqqəti uzunömürlülüyünün yaşını getdikcə artırır. Amma Nature Aging jurnalında dərc olunan araşdırmaya görə, insan ömrünün son 10 illikdə artımları tibbdəki yeni inkişaflara baxmayaraq yavaşlayır. Tədqiqat qeyd edir ki, 20-ci əsrdə yüksək gəlirli ölkələrdə insanların doğuş zamanı gözlənilən ömür uzunluğu ictimai səhiyyədəki irəliləyişlər hesabına təxminən 30 il artıb. Çikaqo İllinoysu Universitetinin tədqiqatçıları 1990-cı ildən Avstraliya, Fransa, İtaliya, Yaponiya, Cənubi Koreya, İspaniya, İsveç və İsveçrədə eləcə də Hongkonqda və Amerika Birləşmiş Ştatlarında ən yüksək ömür uzunluğuna dair milli həyati statistikanı təhlil edib. 1990-cı ildən etibarən tədqiqatın əhatə etdiyi ölkələrdə gözlənilən ömür uzunluğu cəmi 6.5 il artaraq bu gün doğulan insanın nömrəni 100 ildən çox olacağı gözləntilərini şübhə altına alır. Spiritli içki ilə bağlı yeni qanun qəbul olunub. Hər ağlından keçən, yaşı çatan, çatmayan istədiyi saatda və vaxtda spiritli içki ala bilməyəcək. Birlikdə baxaq. Yetkinlik yaşına çatmayanlara spirtli içki satışı qaydaları sərtləşdirilir. Polşada hökumət yetkinlik yaşına çatmayan gənclərin gecə saatlarında alkoqol almasının qarşısını almaq üçün spirtli içki satışı qanunlarını daha da sərtləşdirməyə qərar verib. Yeni qaydalar yeniyetmələrin sərxoş vəziyyətdə olan avtomobil qəzaları və digər qəza hallarının artmasına cavab olaraq qəbul edir. Mövcud qaydalara əsasən Polşada yetkinlik yaşına çatmayanlara spirt satmaq qanunsuzdur. D miqdarda və ya 1 ay həbs cəzası ilə cəzalandırılır. Satıcıların isə alıcının şəxsiyyət vəsiqəsini yoxlamaq hüququ var. Yeni qaydalar əsasən bu məcburi olacaq. Yanacaq doldurma məntəqələrində spirtli içkilərin satışı saat 22:00-dan 06:00-a kimi dayandırılacaq. Yeni qərarlar üzərində iş demək olar ki, başa çatdı. Bu müddət ərzində satıcılar daha diqqətli və məsuliyyətli olmalıdırlar deyə Polşanın Səhiyyə Naziri Izabela Leśna bildirib. Qeyd edir ki, 2023-cü ildə Polşa Avropanın 3-cü ən böyük pivə istehsalçısı və araq ixracatçısı olub. Bu günün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən vacib və maraqlı tip xəbərlərini bizdən izləyin. Unutmayın, bilmək hər zaman bir addım öndə olmaq deməkdir. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.